Sahara səhrası deyəndə, yəqin ki, hamımızın ağlına ilk gələn o sonsuz qum təpələridir, elə deyilmi? Amma bu nəhəng coğrafiya bizim təsəvvür etdiyimizdən qat-qat artıq heyrətamiz sirlər saxlayır. Gəlin, bugün bu sirlərin bəzilərini birlikdə açaq. Gəlin bir rəqəmlə başlayaq. Baxın, ekranda nə görürsünüz? 3415 metr. Bu olduqca hündür bir zirvədir, razılaşarsınız yəqin. Yaxşı, bəs bu boyda zirvə harada ola bilər? Bəlkə Avropanın o məşhur Alp dağlarındadır, ya da bəlkə elə özümüzə yaxın Qafqaz dağlarında. Bir anlıq fikirləşin, cavab sizi çox təəccübləndirəcək. Hazırsınız? Cavab Sahara səhrasındadır. Bəli, heç də səhv eşitmədiniz. Bu tək cavab belə Sahara haqqında beynimizdəki o klassik mənzərəni darmadağın edir. Və bizim bugünkü araşdırmamızın da əsas mövzusu məhz budur. Kəşf etmək. Yaxşı, gəlin onda elə Saharanın o inanılmaz miqyasından başlayaq. Onun nə qədər nəhəng olduğunu anlamağa çalışaq. Çünki bu ölçü təsəvvürümüzə sığmayacaq qədər böyükdür. Rəqəmlərə baxaq. Saharanın ümumi sahəsi təxminən 8,6 milyon kvadrat kilometrdir. Bu nə deməkdir? Bu o deməkdir ki, bütün Afrika qitəsinin, təsəvvür edin, təxminən 30% bu səhrada ibarətdir. Bu rəqəmi daha yaxşı başa düşmək üçün gəlin bir müqayisə aparaq. Məsələn, Amerika Birləşmiş Ştatları ilə. Alyaska və Havay adalarını çıxsaq, Sahara səhrası ABŞ-ın bütün ərazisindən daha böyükdür. Baxın, bu fərq həqiqətən də heyrətamizdir, elə deyilmi? İndi isə gəldik ən məşhur mifə. O kinolarda gördüyümüz o möhtəşəm qum təpələri var. Bax, onlar əslində Sahara hekayəsinin çox kiçik bir hissəsidir. Gəlin bu mifi birlikdə dağıdaq. Bax, bu diaqram əslində Saharanın əsl simasını ortaya qoyur. İnanılmazdır, amma ərazinin düz 70%-i qum deyil, daşlı və çınqıllı düzənliklərdir. Bəs bizim bildiyimiz o qumluqlar, yəni erqlər, onlar səhranın cəmi cümlətanı 17%-ni təşkil edir. Relyefin bu böyük hissəsinə həmada deyilir. Təsəvvür edin, külək milyon illər ərzində bütün qumu sovurub aparıb və geridə sadəcə çılpaq, çat-çat olmuş qayalardan ibarət sonsuz bir yayla qalıb. Sahranın əsas landşaftı əslində budur. Serir isə biraz fərqlidir. Bu, səhra boyunca uzanan, sanki sonsuz bir çınqıl dənizi kimi görünən düzənliklərə verilən addır. Milyon illər ərzində aşınmış o kiçik daşlar bütün səthi örtüb. Və nəhayət, hamımızın tanıdığı erq. Bəli, bu Saharanın o klassik təsviridir, o nəhəng qum dənizləri. Erqlər adətən alçaq ərazilərdə, çökəkliklərdə yerləşir və küləyin yaratdığı bu qum təpələrinin hündürlüyü bəzən, inanırsınız, 300 metrə çata bilir. Bu, az qala bir göydələn hündürlüyündədir. Yaxşı, indi isə gəlin söhbətimizin əvvəlindəki o təəccüblü məqama qaydaq, dağlara. Bəli, Sahara təkcə düzənliklərlə ibarət deyil. O, bir neçə çox əhəmiyyətli dağ silsiləsinə də ev sahibliyi edir. Bu cədvəl məsələni daha aydın göstərir. Baxın, Tibesti massivindəki Emikusi zirvəsi 3415 metrdir. Ahakar və Sahara Atlası dağlarında da minlərlə metrlik zirvələr var. Bu rəqəmlər səhranın o düzənlik imicini tamamilə alt-üst edir. İndi isə gəlin biraz da dərinə enik. Səthin altına baxaq və bütün bu gördüyümüz mənzərəni formalaşdıran o möhtəşəm geoloji tarixə bir səyahət edək. Hər şeyin təməlində Afrika platforması dayanır. Bu nədir? Bu, Afrika qitəsinin milyardlarla il yaşı olan qədim və çox möhkəm bünövrəsidir. Və bayaq danışdığımız o nəhəng dağlar əslində bu qədim bünövrənin yerin dərinliklərindən səthə çıxmış hissələridir. Gəlin, Saharanın bu uzun geoloji hekayəsini 4 sadə addımda izah edək. Deməli, hər şey milyardlarla il əvvəl o qədim bünövrənin yaranması ilə başlayır. Sonra milyonlarla il ərzində bunun üzərinə yeni çöküntü qatları yığılır. Bir müddət sonra təsəvvür edin, bölgənin bir hissəsini dənizlər örtür və öz çöküntülərini boyur. Və nəhayət, Oligosen dövründən başlayaraq tektonik hərəkətlər, yəni yer qabığının oynaması, bugün gördüyümüz o nəhəng dağlar yaradır. Bu zaman oxu isə bütün bu hadisələri daha aydın göstərir. Kembriyə qədərdən başlayaraq, bugünə qədər davam edən milyardlarla illik bir prosesdən danışırıq. Bu, həqiqətən də başgicəlləndirici bir zaman miqyasıdır. Yaxşı, deməli bütün bunlardan hansı nəticəni çıxarmalıyıq? Birincisi, Sahara nəhəngidir, ABŞ-dan belə böyükdür. İkincisi, o heç də qumlu deyil, əksinə əsasən qayalıq və daşlıqdır. Üçüncüsü, burada 3000 metrdən hündür zirvələri olan dağlar var. Və son olaraq, bütün bu gördüyümüz landşaft milyardlarla illik bir geoloji tarixin, möhtəşəm bir təbiət hekayəsinin nəticəsidir.
Sonda isə gəlin belə bir sual üzərində düşünək. Milyardlarla il ərzində bu qədər zəngin və fərqli bir landşaft yaradan bu qədim geologiya görəsən Saharanın gələcəyini necə formalaşdıracaq? Bu, cavabı hələlik bilinməyən, amma üzərində düşünməyə dəyər bir sualdır.